Salam əziz həmvətənlər. Allah namaz, oruz və dualarımızı qəbul etsin. Əhya gecəsində edilən aməllərdən biri də Coşan Kəbir duasını oxumaqlıqdır. Görəsən bu duanın tarixi varmı? Yoxsa kimlərinisə şəxsi fikirləridir? Bu barədə qısa yazılı məqalə var, onu oxumaq istəyirəm səizə xidmətinə. Coşan Kəbir duasının təvəssülü və tarixi barəsində, həm təvəssülü, həm də tarixi. Deyirik ki, əvvəlcə çıxışımızda təvəssül, yəni e, kimisə və nəyisə dəyərlı bir şeyi və ya şəxsi özün və Allah arasında qərar verəsən vasitətcə ünvanında ki, Allah onun vasitəsilə, Allah onun xatirinə işimizi həll edir, duamızı qəbul edir. Allahı adı ilə çağırmaq həm ayəmizdir, həm də hədis. Quran buyurur, Ə'raf 100 80-ci ayədə Gözəl adlar Allah'a aiddir. Onu, yəni Allahı o adların vasitəsilə çağırım. Tirmizi əhlüsünnə alimlərindəndir. O kitabında qeyd edib peyğəmbərdən peyğəmbər bir nəfər şəxsin Allahın əzəmətli adlarına təvəssül etdiyini görür və onun cavabını peyğəmbər o ki, "Allahı əzəmətli adlarının vasitəsilə çağırsam, cavab verər və istəyini bəxş edər." Mənbə Səhnə təmirizi, cilt 1, cilt 5, səhifə 115-də. Bu təvəssül barəsində, yəni Coşan Şəbirin özünün təvəssül rolunda olması. İndi gələc bunun, deməli, tarixi məsələsində, e, doanın bu adla adlanması səbəbidir. Doanın bu adla adlanması səbəbidir ki, böyük bəlalər qarşısında dünya və axirət Satelinçləri qarısında qoruyucu qalıxan kimidir məfatihin novin 738-də. Tarixi Peyğəmbər döyüşlərin birində əyininə ağır zireh geyinmişdi. Bu o həzrətə əziyyət verirdi. Allaha dua etdi. Elə bu an Cəbrail nazil oldu və dedi: "Allahın sənə salamı var." və deyir ki, ağır zirehi əyindən çıxarsın. Onun əvəzində bu duanı oxu. Nəticədə sən və sənin ümmətin ölsün aman olar. İmam-ı Sadəqə əleyhissalam buruçı chim ki, onu oxuyub evdən çıxsa, yaxud üstündə gəzdirsə, cənnət əhlidir. Yaxşı əməllər etməkdə Allah ona kömək olar. Bu dua ağır xəstələr üçün və çoxlu xeyir qazanmaq istənlər üçün münasibdir. Bəhirl Ənvar cilt 91, səhifə 382-də. Vəbatanə qeyd edilir ki, Peyğəmbər s.ə.v. bu duasını ümməti üçün təyin etdi və bu onu oxumağı təcvid elədi ki, bunu oxuyasınız. Ramazan ayında 3 dəfə və ya ən azı bir dəfə bu dua oxunsun. Bəhirl Ənvar 91 səhifə 384 Allah qəbul etsin